Salam, mənim adım Arzu Soltandır. Mən jurnalistəm, kommunikasiya mütəxəssisiyəm. Uşaqlar və böyüklər üçün müxtəlif teatr tamaşalarının, filmlərin ssenari müəllifiyəm. Həm də müxtəlif mövzularda təlimlər verirəm. Bugün sizinlə sosial media savadlılığı haqqında danışmaq istəyirəm. Siz sosial media savadlılığının nə olduğunu bilirsiniz. Gəlin, əvvəlcə sosial media savadlılığı, üç sözdən ibarət olan bu ifadəni birlikdə araşdıraq. Savadlılıq nədir? Lüğətlərdə savadlılıq oxumaq, yazmaq bacarığı kimi izah olunur. Yəni, hər hansı bir informasiyanı almaq, onu başa düşmək, öz fikrini yazılı və ya şifahi şəkildə ifadə etmək bacarıqlarının məcmusu. BMT-nin hesablamalarına görə Azərbaycanda 15-24 yaşlı gənclərin hamısı 100% savadlıdır. Və biz ümumiyyətlə fəxr eləməliyik ki, Azərbaycan dünyada əhalisinin əksəriyyətinin 100%-ə yaxın savadlı olduğu ölkələrdən biridir. Hər il sentyabrın 8-i dünyada Beynəlxalq Savadlılıq günü kimi qeyd olunur. 1967-ci ildən bəri. UNESCO-nun təşrif elədiyi bu günün məqsədi insanların savadlı olmasının əhəmiyyətinə diqqət çəkməkdir. Azərbaycanda təhsil sahəsində son illərdə geniş islahatlar aparılır, müxtəlif təhsil pillələrində müxtəlif proqramlar həyata keçirilir, təhsilin səviyyəsi dünya standartlarına uyğunlaşdırılır. Və deməli, bizim savadlı olmağımız üçün hər cür imkan var. Bəs media nədir? Media, latın dilində vasitə, vasitəçi mənasını verən medium sözündən götürülüb və informasiya vasitələri və onların yaratdığı mühiti ifadə edir. Yəni, müxtəlif qəzetlər, jurnallar, radio, televiziya, internet saytları, informasiya agentlikləri bizə müxtəlif informasiya çatdırırlar və bunlar kütləvi informasiya vasitələri, yəni mediadır. Azərbaycan bu sahədə də dünyada heç kimdən geri qalmır. Bizdə kifayət qədər sayda müstəqil kütləvi informasiya vasitələri var və hətta MDB ölkələri, Şərqi Avropa ölkələri arasında kütləvi informasiya vasitələrinin sayına görə Azərbaycan lider mövqelərdən birindədir. Bəs biz onlardan necə istifadə edirik? Media savadlılığı məhz bununla bağlıdır. Biz həmin informasiya vasitələrindən necə istifadə edirik? Siz deyə bilərsiniz ki, mən qəzet oxumuram ya da mən televizora baxmıram. Bəs internet, bəs sosial media, ətrafınızda onlardan istifadə eləməyən nə qədər adam tanıyırsınız? Yeri gəlmişkən, biz sosial media savadlılığından danışdığımız üçün sosial medianın nə olduğunun da üzərində dayanaq. Sosial media nədir? Sosial media web texnologiyaları vasitəsi ilə yaradılan informasiya daşıyıcılarıdır. Burada əsasən istehlakçılar, oxucular özləri bir məzmun yaradıb paylaşa bilirlər. Yəni bizim istifadə elədiyimiz Facebook, Instagram, Twitter, Telegram, WhatsApp, YouTube, müxtəlif bloqlar, internetdə oxuduğumuz müxtəlif saytlar, bunlar hamısı sosial media hesab olunur. Bəzən media savadlılığını jurnalistika təhsili ilə qarışıq salırlar. Amma bu əslində belə deyil. Yəni, jurnalistika təhsili məqalələrin necə yazılması, müsahibələrin necə alınması, reportajların necə aparılması ilə, qəzet jurnalların necə tərtib olunması ilə bağlıdır. Amma media savadlığı bizim onların istehsal elədiyi məhsullardan necə istifadə eləməyimizlə bağlıdır. Təsəvvür eləyin ki, bir şirniyyat bişirən, onun içərisinə hansı ərzaqlardan nə qədər qoymaq, onu hansı temperaturda bişirmək, bütün bu qaydaları bilir. Amma biz həmin şirniyyatı yemək üçün həmin bu qaydaların hamısını bilməsək də olar. Bizim bilməyimiz lazım olan həmin şirniyyatdan nə qədər, hansı saatlarda yemək olar, nə qədər yiyək ki, bizim sağlamlığımıza ziyan verməsin, bişəndən sonra nə qədər müddət sonra onu yemək olar, yəni istifadə müddəti keçməsin, bunları bilməyimiz lazımdır. Hər hansı başqa məhsul da eyni, yəni hər hansı bir texnologiya vasitəsi alanda biz onun istifadə qaydalarını
öyrəndik birinci növbədə. Onu necə hazırlayıblar, onu öyrənmirik. Mediyadan istifadə eləyəndə də, xüsusilə sosial mediyadan istifadə eləyəndə də biz bu qaydaları bilməliyik. Yəni, sosial media savadlılığı, sosial mediyadan necə istifadə eləmək, aldığımız informasiyaları necə başa düşmək, necə təhlil eləmək, onlara tənqidi yanaşmaq, yeni məzmunlar yaradıb paylaşmaqla bağlıdır. Bilirəm ki, sizin ünsiyyətə ehtiyacınız var. Yəni, hamımızın ünsiyyətə ehtiyacı var. Bu, çox təbii ehtiyacdır. Hamımız istəyirik ki, kimlənsə söhbət eləyək, müəyyən mövzuları müzakirə eləyək, məsləhət alaq, öz fikrimizi deyə bilək. Və son zamanlar bu ehtiyac bizi daha çox sosial mediyaya üz tutmağa vadar eləyir. Çünki sosial mediyada biz kompleksiz, rahat, insanlarla ünsiyyət saxlaya bilirik, müəyyən məsələlərə öz fikrimizi bildirə bilirik, müəyyən rəylər ala bilirik və bəzən hətta özümüzü tapmağa çalışırıq. Ünsiyyət ehtiyacından əlavə son dövrdə yaranmış vəziyyət, qlobal pandemiya, hətta bizim öyrənmə prosesində, dərs prosesində informasiya-kommunikasiya texnologiyalarından geniş istifadə eləməyimizə səbəb oldu. Eyni zamanda biz hətta yaxınlarımızla belə daha çox internet üzərindən ünsiyyət saxlamağa məcbur olduq. Odur ki, internetdə təhlükəsiz istifadə eləmək, sosial mediyadan təhlükəsiz istifadə eləmək hər birimizə lazım olan bacarıqlardır. Dünyanın bir çox ölkələrində media savadlılığı bir fənn olaraq orta məktəblərdə, ali məktəblərdə tədris olunur. Bu, əvvəlcə sadəcə qəzet və jurnalları, kino və televiziya proqramlarını əhatə eləyirdi. İndi isə daha çox rəqəmsal medianı, sosial media şəbəkələrini də əhatə eləyir. Bəs biz sosial media savadlılığı qazanmaq üçün nələri bilməliyik? Birinci növbədə bilmək lazımdır ki, media qurumları informasiyaları olduğu kimi təqdim etmirlər. Onlar informasiyanın üzərində işləyirlər, mövcud vəziyyətə uyğun, lazım olan şəkildə bizə təqdim edirlər. Lakin sosial media savadlılığı bizdən tələb eləmir ki, biz mediyadan ümumiyyətlə uzaq duraq və onun zərərli tərəflərinə məruz qalmamaq üçün sosial mediyadan istifadə eləməyək. Əksinə, biz sosial mediyadan savadlı istifadə eləməliyik ki, onun bizim həyatımızı müəyyənləşdirdiyi sahələrdə biz daha bacarıqlı davrana bilək və öz fikrimizi ifadə eləyə bilək.